Ukrayna bu səhəri partlayış səsi ilə açıb. Rusiya silahlı qüvvələrinin Ukraynanın Nikolayev şəhərini raket atəşinə tutması nəticəsində bir nəfər ölüb, 23 nəfər yaralanıb. Ümumiyyətlə, son günlər bu ölkədə hərbi vəziyyət xeyli kəskinləşib. Baxmut şəhəri isə döyüşlərin ən intensiv getdiyi əraziyə çevrilib. Bu şəhərdə qan su yerinə axır, sanki savaşın taleyi məhz bu şəhərdən asılıdır. Ситуация в Украине все такая же. Идет война. Ukraynada vəziyyət olduğu kimi kritik olaraq qalır. Rusiya əlindən gələn bütün mümkün üsullarla bacardığı qədər daha çox Ukrayna ərazilərini işğal etməyə çalışır. Rus ordusunun ən çirkin strateji addımlarından biri isə dinc sakinləri qətlə yetirməsidir. Bugün üçün ən qaynar nöqtələrdən biri Baxmut şəhəridir. Rusiya üçün strateji məna kəsb edən Baxmut uğrunda son 3 ayda qızğın müharibə gedir. Dəfələrlə Rus silahlıları inzibati binaları ələ keçirməyi bacarsa da, sonradan Ukrayna ordusu döyüşdə üstünlük əldə edərək sözügedən binaları azad edə və silahlıları oradan qova bilib. Amma küçə döyüşlərində hər iki tərəfin itkisi az deyil. Ukrayna öz ordusunu döyüşə hazırlıqlı vəziyyətə gətirib deyənlər bugün dünya arenasında az deyil. Amma məsələ bundan ibarətdir ki, Ukrayna silahlı qüvvələri artıq ikinci ildir ki, döyüş hazırlığındadır. Hər an yenidən müharibənin geniş miqyas ala biləcəyi ehtimalı ilə Ukrayna ordusu fövqəladə durumda fəaliyyət göstərir. Ötən gecə bunun göstəricisi oldu. Rusiyanın 10 puasından 8-ini məhv edən Ukrayna hərbçiləri bundan sonra da istər Baxmut, istərsə də Ukrayna uğrunda mübarizə aparacaq. Bugün bütün dünyanın Ukraynaya yardım etməsi vacibdir. Bu təkcə Ukraynanın mənafeyi üçün deyil, həm də bütün bəşəriyyət üçün lazımdır. Ukraynanı Putin zəbt edə bilsə, o bütün dünyada hegemonluq etmək istəyəcək. Öz çirkin siyasətini yürüdərək, digər ölkələr, millətlər və xalqlara qarşı hücumlar həyata keçirdəcək. Qərb ekspertləri Rusiyanın Ukraynadakı hərbi aktivliyinin artması səbəbi kimi iki versiyanı irəli sürür. Birinci versiyaya görə Ukrayna silahlı qüvvələrinin böyük bir əks hücuma hazırlaşmasından xəbərdar olan ruslar bunun qarşısını almaq üçün önləyici hərbi tədbirlər görür. İkinci varianta görə isə Putin dünyaya hədəfindən, yəni Kiyevdən yayınmadığı mesajını ötürür.